Müdafiə Nazirinin birinci müavini Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev ölkəmizdə səfərdə olan Türkiyə baş qərargahının kəşfiyyat rəisi General Polkovnik İsmail Günaydın'ın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşüb. Tərəflər hər iki ölkənin orduları arasında qarşılıqlı münasibətlərin, eləcə də hərbi kəşfiyyat sayəsində əməkdaşlığın inkişaf etdiyini xüsusi qeyd ediblər. Görüşdə iki qardaş ölkə arasında hərbi əməkdaşlığın inkişaf perspektivləri və qarşılıqlı maraq doğuran bir sıra digər məsələlər müzakirə olunub.